üzerinde işleyelim. Vaxtıykən əmisi ilə Niyazinin arasını vurmaq istəyən paxıl insanlar bu səfər Niyazi ilə onun ən sevimli bəstəkarlarından biri olan Qara Qarayevin arasını vurmağa nail olurlar. Həcər xanım öz xatirələrində bu küsürlüyün səbəbini belə izah edir. Qarayev yaradıcılığının bir mərhələsi olur ki, o eksperimentlərə üst tutur, yeni formalar axtarır. Əsərlərinə caz, çoxlu zərb aletləri əlavə edir. Gənc bəstəkarlar isə bu yolda onun arxasınca gedirlər. Niyazi de bunu görüp böyle bir fikir irəli sürür. O şeyi ki qara özünü etmeye imkan verir, bunu gənclər edə bilməz. Çünkü qara ustaddır. Bu sözleri qaraya tamam başqaca çatdırırlar. Güya Niyazi deyib ki, qara gəncləri pozur ve elə o vaxtdan onların arasında konflikt başlayır. Lakin bütün bunlara baxmayaraq onlar bir-birini sevir, sənətlərini qiymətləndirir ve küsürlük onların yaradıcı mövqeyinə təsir etmir. Qara həmişə Niyazi haqda deyir. Mən əsərlərimin ən gözəl ifası üçün Niyaziyə borcluyam. Və deyə bilərəm ki, bundan gözəl ifanı heç arzulamağa ehtiyac da qalmayır. Bir dəfə çox maraqlı bir söhbət idi. Qara Qarayevlə biraz soğuk münasibətlər var idi. Və kimsə biz otururduq. Adını da çəkmirəm.